göz xəstəlikləri arasında ən geniş yayılmış xəstəlik. Müalicə olunmadıqda körlüğa belə gətirib çıxarır. Yaxşı, kataraktdan necə qorunaq və necə qurtulaq? Bütün bunları yüksək ixtisaslı mütəxəssis oftalmoloq cərrah Anar Abdullayev deyəcək. Bu dəfəki verilişimizdə katarakt cərrahiyyəsinin müasir üsulları və göz içi linzaların çeşidləri və onların imkanları haqqında danışacağıq. Boğaz uru, yəni zob, kataraktaya səbəb ola bilərmi? Buna da aydınlıq gətirəcəyik. Diqqətli olun.